Qalib müəllim, xaricdən heyvan gətirilən zaman bu zərurət hardan yarandı ki, daşınma məsələsi gündəmə gəldi? Eyni zamanda bu ixtisaslaşmış maşınlarla uyğunlaşdırılmış maşınların fərqi nədən ibarətdir? Biz bugün bu nəqliyyat vasitəsinin içərisindəyik. Gördüyünüz kimi təmizlikdir, hər cür şərait var. Mən bəzi elementləri sizə göstərim. Bax, bu hissələr ara kəsmə düzəltmək üçündür. Bu, xüsusən iri buynuzlu heyvanlarda tətbiq olunur. Burada gördüyünüz ventilyatorlar var. Biz dayandığımız bir mərtəbədir, ancaq bu 3 mərtəbə ola bilir. Məsələn, xırda buynuzlu heyvanları daşımaq üçün bu 3 mərtəbə qaldırılır. Burada ağırlıq olaraq həm iri buynuzlu heyvanlar, həm xırda buynuzlu heyvanlar əgər kəsim məntəqəsinə kəsim məqsədi ilə daşılırsa, burada daha çox ağırlıqdan, yükdən söhbət gedir, o nəzarət olunur. Bir də hər bir heyvan üçün müəyyən normalarla tənzimlənən boş sahə olur ki, hər bir heyvan üçün iri buynuzlu üçün, xırda buynuzlu üçün nə qədər boş sahə məsafə olmalıdır. Amma damazlıq heyvanlar, hansı ki boğaz düyələr və s. onlar daşınanda artıq, məsələn, bu maşına ancaq 30 və yaxud ən çoxu 32 heyvan yerləşdirilir. Və bu qabaqda gördüyümüz hissəyə, üst hissəyə yem ehtiyatı yığılır. Qaba yem, xüsusən heyvanların daşınmasında bunların yemlənməsi xüsusi rejimlə həyata keçirilir. Yem rasionunun tərkibi əvvəlcədən ixracatçı ölkə tərəfindən müəyyənləşdirilir və ehtiyat olaraq heyvana yola görə yem ehtiyatı müəyyənləşir. Və üst tərəfdə həmin yem ehtiyatı toplanır. Heyvanların daşınması xüsusi təlim keçmiş, xüsusi bacarığa, xüsusi səriştəyə malik adamlar tərəfindən həyata keçirilə bilir. Onu qeyd edeyim ki, bizim ölkəmizə heyvanlar Rusiya Federasiyasından, Gürcüstandan və Avropa Birliyi ölkələrindən gəlir. Avropa Birliyi ölkələrindən gələn heyvanlar birmənalı olaraq bu cür nəqliyyat vasitəsində yüklənir. Amma Rusiyadan və Gürcüstandan gələn heyvanlarda bəzi hallarda uyğunlaşdırılmış nəqliyyat vasitələrində heyvanların daşınması rast gəlinir və bizim də məcburiyyət zərurət ondan yaranır, istək tələb ondan ibarətdir ki, onlardan, o ölkələrdən gələn heyvanlar da bu cür standart nəqliyyat vasitələrində daşınsın. Biz ixtisaslaşmış maşındayıq, burada göstərdiniz bütün üstünlüklərini. Bəs uyğunlaşdırılmış maşınlarda necə idi? Əvvəlki vəziyyət? Uyğunlaşdırılmış müxtəlif cür ola bilər. Kim necə bacarır o cür uyğunlaşdırılır. Uyğunlaşdırılmış nəqliyyat vasitələrinin böyük çatışmazlığı ondan ibarətdir ki, bu nəqliyyat vasitələrin tamamilə təmizliklə yuyub dezinfeksiya eləmək həmişə mümkün olmur. Belə olan halda bir partiya əvvəlcə daşınmış heyvandan sirayətlənmiş nəqliyyat vasitəsi ondan sonraki partiya heyvanda yoluxdurar. İkinci, heyvanların yemlənməsi, suvarılması, sərbəst sahənin olması kimi tələblər burada gözləmək mümkün olmur. Çox hallarda belə olan halda heyvan travma ala bilir, heyvan xəstəliyə yoluxa bilir. Mən sizə qeyd edeyim ki, heyvanlar bütün canlı orqanizmlərin orqanizmində şərti patogen mikroorqanizmlər yaşayır. O şərti patogen mikroorqanizmlər heyvanın immun sistemini zəiflədikdə baş qaldırır, yeni xəstəlik gəlir. Bu, heyvan stressdən və zoogigenik şəraitin normal olmamasından daşınma müddətində həmin statusa gəlir, çıxır ki, şərti patogen mikroorqanizmlərdə heyvan xəstəliyini edir. Bəzi hallarda biz rast gəlmişik ki, mənşə ölkəsində sağlam olaraq nəqliyyat vasitəsində yüklənmiş heyvan gəlib bizim ölkəyə satandan sonra karantin keçmə müddətində bir sıra xəstəliklərə yoluxub, xüsusən tənəffüs orqanları xəstəliklərinə. Araşdırılmışıq ki, bunun səbəbi heç də o demək deyil ki, bu heyvan mənşə ölkəsində xəstə olub, ancaq yolda keçirdiyi həmin zoogigenik çətinliklərin nəticəsi olaraq bu heyvanlarda xəstələnmə başlayır. Bizim bu görülən tədbirlərin hamısının məqsəd ondan ibarətdir ki, ölkəmizdə bioloji təhlükəsizlik qorunsun. Ölkəmizdə ərzaq istehsalı, xammal istehsalı günü-gündən artaraq tələblərə uyğun olsun və eyni zamanda ölkəmizdə saxlanılan heyvanlar digər ölkələrdən keçə biləcək xəstələrdən mühafizə olunsun. Qeyd edeyim ki, bu yük daşınma, bu tələblər ancaq xaricdən ölkəmizə gələn heyvanlara aiddir. Daxili yük daşınmaya bu tələblər tətbiq olunmayacaq. Onu da vurğulamaq lazımdır ki, bir halda ki, söhbət bioloji təhlükəsizlikdən gedir. Bir halda ki, söhbət insan sağlamlığından, heyvan sağlamlığından və ətraf mühitin mühafizəsindən gedir. Sözsüz ki, burada iqtisadi qənaət də rol oynayır. Ancaq bu artıq ikinci plana keçir. Biz birinci növbədə bu tələbi yerinə yetirməliyik. Mən vurğulamaq istəyirəm ki, biz COVID-19 pandemiyasını keçmiş adamlarıq. Yoluxucu xəstəliklər nə qədər fəsad törədir, onu biz öz gözlərimizlə görmüşük. Bu görülən işlər də hamısı
o cür çətinliklərin qarşısının alınması məqsədindədir. Mən dabaq xəstəliyinin misalında bir şey qeyd etmək istəyirəm ki, hansı ki ölkəmizdə də keçən baş verdi. Yaxşı ki, tez qarşısı alındı və kənar yayılmasına imkan verilmədi. Dabaq xəstəliyindən heyvan sağaldığı halda da onun süd məhsuldarlığı bərpa olunmur. Süd məhsuldarlığı 3 dəfə azalır. Məsələn, bir inək əgər 30 litr süd verirdisə, dabaq xəstəliyinə yoluxub sağalandan sonra o cəmisi 10 litr süd verir. Heyvanların gündəlik çəki artımı azalır, çünki yem qabılı və həzm prosesi pozulur. İndi siz müqayisə edin. Bütün ölkənin, heyvanların biz bu xəstəlikdən qorumaq üçün bu cür zəruri tədbirlərin yerinə yetirilməsinin zərurəti nədən yaranır? Tövsiyəmiz ondan ibarətdir ki, bu ilin sonuna kimi bu bizneslə məşğul olan sahibkarlarımız qeyd olunan tələbləri nəzərə alaraq hazırlıq işləri görsünlər və növbəti ildən etibarən ölkəmizə ancaq bu cür standart nəqliyyat vasitələrində heyvanlar daşınır.